avtoritarizmə layiq deyil. Azərbaycan xalqı korrupsiyonerlərin diktaturasına layiq deyil. Azərbaycan xalqı haq və özgürlüklərinin tapdalanmasına layiq deyil. Mən bu millətə inanıram. Azərbaycan mütləq azad olacaq. Mitingə niyə gəldiniz? Siz gözəl bilirsiniz. Mitingə gəlmişik. Dolanışımız pis. İş tapmırıq, pul tapmırıq. Hüquqlar. Hər tərəfli vəziyyətimiz pis. Oğlum, haqqımızı tələb eləyirik. 4 uşağım var. İkinci qrup pensiyonerim. 110 manat pensiya verir. Onunla mən nə bulam? Bir şey yox, bir şey yox. İstəmirəm bu hökuməti. Vallahi ona da qıyır. Ancaq özlərini fikirləşirlər. Bizi fikirləşmirlər. 65 yaşa qaldırır. 65 yaş yaşayırıq mı? Narazıyıq xanım. Bizi polislə hədələyir. Hakimiyyətimizdən narazıyıq. İtinasızdır göstərir millətimizə, xalqımıza. Siyasi dustaqlarımız üçün buradayıq. Evlatlarımız üçün buradayıq. Qocalarımız təminatsızdır. Evlatlarımız ali məktəbləri bitirirlər. İş tapa bilmirlər. Hamısı üst tur xarici ölkələrə. Vəziyyət çox pisdir. Yaşamaq çox çətindir. Bugün sabah elimiz ki, ümid yoxdur insanlarda. Gəlmişik ki, cəmaat üçün bir öz haqqını tələb eləmək üçün. Bu hökumət deyil. Bu günə qoy bizi hökumət. Nə tədmin edən gəlməyə? Azadlıq istəyir. İlləti qırırlar, öldürür azıb. Heç iş yeri yox, bir şey yox. Pensiyə də almıyor. Acından qılırırız. Ölkə pis vəziyyətdədir. Məcburam gəlməyə ki, mənim gələcək uşaqlarımızdan pis vəziyyətdə olmasın.